fiesta. Bu avtomobilə kənardan baxarkən ilk növbədə onu düşünürsən ki, onun eksteryeri adına tamamilə uyğundur. O həqiqətən ətrafdakılara bayram əhvalı bəxş edir. Çünki elə adı da bayram kimi tərcümə olunur, Fiesta. Əslində, Ford Fiesta'nın elə ilk nəsli də şişən avtomobili idi. Yeni Fiesta isə təkcə ona tamaşa edənlər yox, sükan arxasında əyləşənlər üçün də əsl bayramdır. Əvvəla, interyer olduqca ürəyə yatan, pozitiv və funksionaldır. İkincisi, avtoidmançılar, ekstremal sürücülük üzrə mütəxəssislər qeyd edirlər ki, Ford Fiesta'nın şasisinin köklənməsi, sükanı, idarələnməsi, əyləc sistemi əsl aktiv drive üçün yaradılıb. Təsadüfi deyil ki, rally yarışlarında tez-tez pilotları Ford Fiesta'nın sükanı arxasında qələbələr çaldığını müşahidə etmək olar. Eksteryer barədə rəsmi Ford dealerinin internet saytında belə deyilir. Fiesta sizi öz dostlarınızla birlikdə həyatdan zövq almağa çağırır. Yeni Fiesta'nın dizaynında diqqət çəkən gündüz yanan LED faralar, əzələli kapot, avtomobilin performans xüsusiyyətlərini vurğulayır. Fiesta eyni zamanda son dərəcə canlı və dinamik rəng çalalarına da malikdir. Hərəkət edərkən ilk növbədə ona fikir verirsən ki, yolun xırda kələ kötürlərini Ford Fiesta salonda olanlardan məharətlə gizlədir. Lakin heç də bu o demək deyil ki, sürücü də reallıq hissini itirə bilər. Əsla yox, o lazım olan informasiyanı alır və elə sürücünün də cüzi istəyi həssas sükan vasitəsilə dərhal avtomobilə ötürülür. Görünür, rallicilər bu avtomobili heç də təsadüf olaraq sevmirlər. Ford Fiesta'nın istehsal olunduğu mühərriklər qamması genişdir. Bu sırada 1 litr həcmli, 3 silindirli, 1.4 və 1.6 litr həcmli motorlar da var. EcoBoost sistemli mühərriklər güclü dinamika, eyni zamanda inanılmaz qənaətçilik təklif edir. Ekoloji göstəricilər də yüksək səviyyədədir. Ford Fiesta ilk kənar baxışdan bu qədər genişlik təəssüratı oyatmır. Bunu hiss etmək üçün salona əyləşmək lazımdır. Genişlik, üstəgəl oturacaq və sükanın çoxsaylı tənzimləmə imkanları ən hündür boylu insan üçün belə sükan arxasında özünü rahat hiss etməyə zəmin yaradır. Sürücünün iş yeri elə tərtib olunub ki, onun diqqətini yoldan heç nə yayındırmasın. Audio sistemi və digər əyləncə multimedia sistemlərinin idarə olunma paneli hamının gözəl bələd olduğu mobil telefonun joystick və düymələrini xatırladır. İstədiyin funksiyanı işə salmaq üçün sanki ən adi manipulyasiyalar lazımdır. Ulduz Diaz, yes. Ford Fiesta'nın təchizatına fikir verəndə bir daha bayram sözü yada düşür. Qeyd etməliyik ki, rəsmi dealer 4 komplektasiyada Ford Fiesta təklif edir. Biz isə ən zəngin G variantını nəzərdən keçiririk. Açarsız salona daxil olma, Ford Power işə salma sistemi, iki istiqamətdə tənzimlənən sükan, hündürlüyü tənzimlənən sürücü oturacağı, klimat kontrol, individual işıqlanma sistemi, dəri sükan, salonda xrom və alüminium detallar, qabaq oturacaqların qızdırılması, yağış sensoru, elektrik qatlanan yan güzgülər, müasir multimedia, board computer, 8 dinamikli mükəmməl audio sistem. USB və ya MP3 iPod'dan istədiyiniz musiqini seçə bilər və ya Bluetooth vasitəsilə mobil telefondan da translasiya edə bilərsiniz. Sistem ancaq səs komandalarından istifadə edərək zəng etmək və ya gələn zəngləri qəbul etmək imkanı da verir. Eləcə də yolda olarkən yazılı mesajları belə sizə səslə oxuyacaq. Bir sözlə, müasir texnologiyalar sayəsində Fiesta 2013 hər bir səyahəti təhlükəsiz, rahat, əyləncəli etməyə qadirdir. Adına tamamilə uyğun olaraq.